Elmlər olsun. Və bu bizim universitetdə bu vaxta qədər yarışdan qalib olan olmayıb. Hətta finala keçən çox az komanda olub. Yəni bu ənənəni davam etdirmək istəyirik ki, universitet yoldaşlarımıza da kömək olsun. Çox sağ olun. Minnətdaram sizə. Uğurlarınız davamlı olsun. Az pula böyük sərvət almaq istəyirsənsə, kitab al deyirlər. Elə o da belə edir. Kitablar təkcə onun marağı deyil, həm də işidir. Nisirxan, buyur, xoş gəlmişsən. Nisirxan, xoş gəlmişsən. Özünü təqdim elə, kimsən, nə işlər görürsən? Salam, xoş gördük mən də sizi. Mən Həsənov Nisirxan, Bakı şəhərində anadan olmuşam. Birinci təhsilim Kooperasiya Universitetinin Maliyyə Fakültəsini qutarmışam. İkinci təhsil olaraq hal-hazırda tələbəyəm, ikinci kursda oxuyuram. Bakı Dövlətin Hüquq Fakültəsində oxuyuram. Lakin sual verərsiniz ki, bəs kitab təhsilin, belə deyərdim, hər bir övlad öz ailəsindən götürür. Mən kitabçı ailəsində böyümüşəm, mənim atam kitabşünasdır. Mən onunla öyrənmişəm kitaba sevgini, kitaba hörməti və kitablar haqqında geniş məlumatı. Çox gözəl. Misirxan, mən sənə təqdim eləyəndə dedim ki, kitablar onun təkcə marağı deyil, həm də işidir. Marağını bir növ işinə çevirmişsən, istəyirəm bu haqda ətraflı danışasan. Azərkitab özü 1920-ci ildən Azərbaycan xalqına xidmət etmiş bir qurum olub və 2000-ci ildə artıq bu dövlət təşkilatı öz süqutunu yaşayıb, belə deyərdim. Lakin biz öz şəxsi mağazamızı 2005-ci ilə kimi qoruyub saxladıq. Azərkitabın ən son bağlanan 63 nömrəli mağazası bizim olub. Lakin illərin həsrəti axır öz sonunu yaşadı, belə deyərdim. Atam öz layihəsini yenidən irəli sürdü və biz 2017-ci ilin may ayının 9-unda lider Heydər Əliyevin ad gününə həsr etdik Azərkitabın açılışını, yenidən öz açılışını etdik Azərkitabın. Misirxan, son vaxtlar bir növ tendensiya halını alıb. Gənclərin yarısı tam kitab oxuyur, yarısı da kitaba marağı yoxdur, ümumiyyətlə başqa maraq sahələri var. Kitab mağazasının sahibi kimi özün müşahidələr aparırsan, hər halda görürsən. Yəni, bu necədir? Bu, deyək ki, hər hansı bir kitab dəbdədirsə, o alınıb, oxunur. Yoxsa həqiqətən də gənclərimizin həvəsi var oxumağa, yəni, fərqli kitablardan fərqli məlumatlar almağa? Əlbəttə ki, biz də bu problemlərin öhdəsinə gəlmək üçün bu işə baş qoyduq, bu işə başladıq. İşə başlamamışdan öncə biz də fikirləşirdik ki, həqiqətən çox acınacaqlı bir vəziyyət var. Lakin elə deyil, çünki elə gənclərimiz, elə məktəbli uşaqlarımız var ki, çox həvəslə, o istədikləri kitabı tapanda elə sevinirlər ki, bu həqiqətən də bizə stimul verir və öz işimizə daha da bağlanmağımıza gətirib çıxardır. Bax, bu təbliğatda çətinlik yaratmır ki, məsələn, hal-hazırda kitab oxuyan gənclər daha çox üstünlük verirlər PDF variantı oxumağa, kompüterdən, telefon vasitəsilə oxumağa. Təbii ki, bu kitab oxumağın, necə deyək, yerini heç nə vermir. Amma bu sizin işdə çətinlik yaratmır, yəni kitab alanların sayını azaltmır bütün bu müasirlik. Bir söz demək istəyirəm, Çingiz Abdullayevin gözəl bir sözü var. Deyir, mən demirəm ki, mənim kitablarımı oxuyun, siz tək kitab oxuyun gənclərə deyir. Biz də heç vaxt ona qarşı deyilik, tək kitabı oxusunlar istər planşetdən, istər kitabın özündən. Lakin kitabın özünün yerini heç bir şey verə bilməz. Çünki heç bir insan Viktor Hugo'nun Səfirlər əsərini planşetdə oxuyub qutara bilməz. Mən inanmıram. Nə üçün? Çünki insan yorular. Kitabdan aldığın həzzi ona heç vaxt ala bilmərsən. Çünki istərsən və şuadır və gözləri yorur və o qavramağın da qarşısını alır. Lakin kitabı oxuduqda, kitabın, necə deyim, insanı daha mənimsəyir insanı oxuduğunu və onun daha çox yaddaşında qalır. Misirxan, bəs necə olur ki, kitablar bestsellərə çevrilir? Onun başlıca problemlərini belə deyərdim ki, məsələn, Azərbaycanda deyərdim ki, yox idi ki, rahat bir şəkildə kitab mərkəzlərinə daxil olasınız və orada kitabları rahatçılıqla vərəqləyib və sizin zövqünüzə uyğun olub-olmadığına maraqlanasınız. Lakin Azərkitabda artıq biz oxu zalımızda fəaliyyət göstərir və biz tələbələrə, oxucularımıza heç bir zaman tələsdirmirik. Biz onlara məsləhət gördük ki, ürəyin istədiyi kitabı götürün, vərəqləyin, baxın görün sizə uyğundurmu. Çünki bilirsiniz mi, hər şey ilkdən başlayır. Əgər bir insan ilk dəfə bir kitabı götürür və ağır kitaba daha doğrusu müraciət edirsə və ondan həzz alınmırsa, o artıq kitab oxumayacaq bir daha. Biz onun üçün gələn tələbələrə, gənclərə, insanlarımıza onların
zövqünü öyrənirik, onların oxumaq istədiklərini öyrənirik və ona uyğun kitablar təklif edirik. Bax, bugün elə ən çox oxunan kitabların deyək ki, top onluqları, top əllilikləri var ki, alıb o kitabı oxuyursan və görürsən ki, həqiqətən də mahiyyətində heç nə yoxdur və sadəcə boş bir vaxt etkisi olur. Bu süni şəkildə mi yaradılır, yoxsa hamısı deyək ki, reklamı məhsuludur? Necə olur ki, bu kitablar ən çox oxunanlar siyasına daxil olur? Bestseller sözünün adının açılışı ən çox satılan deməkdir. Və əgər bu mal satılırsa, deməli, yaxşı reklam olunur. Və gənclərimiz də buna pis məndə demirəm, aldanırlar, bəli. Və gedirlər, ən çox mağazaya daxil olan kimi bestseller gürşəsinə yaxınlaşırlar ki, əgər bu çox satılıbsa, deməli, yaxşı kitabdır. Yox, bu xeyir belə deyil. Çünki hər insanın öz zövqü var, hər insanın öz öyrənmək istədiyi bir şey var və ona allanıb vaxtlarını boşa keçirməsinlər. Çünki yenə deyirəm, bestseller özü reklam üstündə qurulmuş bir sistemdir. Ola bilsin ki, heç kimin tanımadığı bir kitab elə bir reklam olunsun ki, o bestsellerə çevrilsin, lakin onu oxuyan insan peşman olsun. Misir xan, həmçinin valideynlərin deyək ki, təkidi ilə uşaqlar xüsusi kitablar var ki, onlar oxudurulur, lap klasik əsərlər olur və yaxud bədii əsərlər, amma əslində baxanda mütəxəssislər bunu deyir ki, bu nə uşağın yaşına uyğun deyil, nə də ki, heç bir, deyək ki, bu onu sadəcə kitabdan uzaqlaşdıra bilər, məcbur şəkildə oxudursaz belə. Yəni, biz necə eləyək ki, məktəblər yaşına uyğun doğru kitabı necə seçsinlər və sevgi yaransın, yəni məcburiyyət yox. İlk öncə doğru seçimdən başlamaq lazımdır. Məktəb şagirdləri fantastik əsərlər oxursa, bu daha gözəl olar. Çünki bunların şagirdlərimizin düşüncələri daha rəngarəng olar və daha kreativ bir fikirlər doğrular onlarda. Lakin sizin sözünüzə qüvvət, ağır kitablar, məsələn, klassiklərin köhnə kitabları verirlər uşaqlara oxumağa. Bu düzgün deyil. Lakin bugün Azərbaycanda bütün klassiklərin ixtisarla tərcümələri var uşaqlar üçün və o kitabları məsləhət görmək olar. Çünki orada uşaqlar sıxmadan, incitmədən, yormadan bütün klassiklərin əsərlərini oxumaq imkanı var və biz onları məsləhət görürük. Artıq, məsəl üçün, bu dövrdə Azərbaycanda dedektiv janrı daha gənclər tərəfindən çox sevilir. Nə qədər dedektiv əsəri oxunsa, bir o qədər gənclərimiz düşdükləri problemlərdən daha rahat çıxa bilərlər, daha cəld düşüncə qabiliyyəti yaranar onlardan və bu onların gələcək həyatlarında onlara köməklik göstərə bilər. Heç kitab oxumayan və ya kitaba daha əvvəllər marağı olmayan biri kitab oxumağa başlamaq istəyir. Yəni, bu vərdişi deyək ki, necə formalaşdırsın özündə, hansı kitablardan başlasın? Yenə mi, hər şey ilk öncə ailədən başlayır, belə deyərdim. Uşaq yaşlarından, uşaqlarımızın yanında kitab oxusaq, valideynlərimizin əlində uşaqlar kitab görsə, deməli, biləcəklər ki, bu kitab oxunmalıdır və ona həvəsləri olacaq. Və dərslərini elədikləri müddətdə əlavə olaraq kiçik bir kitablar onlara hədiyə olunsa, və onları həvəsləndirilsə ki, bu kitabı oxuyun, məsəl üçün sizi gəzməyə aparacaq və yaxud bir nəsə bir əyləncəklə onları həvəsləndirmək olar. Lakin kitab oxumaq özü bir vərdişdir. Kiçik yaşlardan necə uşaqlara öyrətsəklər ki, kitablar oxunmalıdır. Hər zaman onların yanında kitab olsa, uşaq gələcəkdə artıq o kitabdan aralı düşə bilməz. Əgər gənc vaxtı oxumayıbsa və yenidən kitaba başlayırsa, onlara bizim məsləhətimiz olardı ki, yüngül kitablardan başlasınlar. Çox ağır kitabları seçimi etməsinlər ki, onlar kitablardan uzaq düşməsinlər. İxtisarlı olan kitablardan, xırda ölçülü olan kitablardan başlasınlar və heç zaman elə davam etməsinlər. Artıq onları oxuduqca hiss eləyəcəklər, bu daha yüngüldür, məlumat daha azdır, daha yaxşı kitablar lazımdır və o mərhələ-mərhələ artıra-artıra getmək lazımdır. Məndə olan məlumata görə Azər Kitab həm də yazıçılarla oxucular üçün deyək ki, görüş təşkil edir. Kafeniz də var, kitabxananın içində deyək, kitab mərkəzinin içində. Gənclərin marağı necədir? Ümumiyyətlə, bu görüşlər necə keçir? Əlbəttə ki, bu kafemiz var, oxu zalımız var, sərgi salonumuz var, konferans salımız var və biz bunlardan istifadə edərək yazıçıları dəvət edilirik, oxucularla onları görüşdürürük. Yəni, Azər Kitabın məqsədi kitaba dönməkdir. Yəni, belə bir şüarımız var. Biz deyirik, bu Azərbaycan xalqının oxu mədəniyyətini daha yenidən üzə çıxardaq, belə deyəm. Çünki bizim xalqımız hər zaman oxuyub yaradan xalq olmuşdur. Bizim
belə deyərdim, ədəbiyyatımız nizamiyə gedir çatır, bir min il bundan qabağa gedir çatır, belə deyərdim. Və biz bunun üçün çalışırıq. Məqsədlərimizdən biri daima oxucularla yazıçıları bir arada tutmaqdır. Çünki oxucularımız yazıçıları nə qədər görsə, bir o qədər sevərlər və onların əsərlərini sevə-sevə oxuyarlar. Bunu mən belə müqayisə edərdim ki, necə ki, məktəb illərində müəlliməmizi sevdikdə onun fənnini daha yaxşı oxuyurduqsa, bu da elə bir şeydir mənim fikrimcə. Və onun üçün biz çalışırıq ki, hər gün Azər kitabda bir ziyalımız, bir yazıçımız, bir şairimiz olsun və oxucular ora daxil olduqda onları görsünlər və daha da həvəslənsinlər, kitaba daha sıx bağlansınlar. Və biz hər həftə deyərdim ki, imza günü, kitab təqdimatı keçiririk. Məsəl üçün bizim qonaqlarımız olub, Çingiz Abdullayev, Anar, Elxan Elatlı, gənc yazıçılar Elşən Məmmədli gəlib məsəl üçün. Məsəl üçün sabah Əjdarovun tələbələrlə görüşü keçiriləcək. Yenə deyirəm, bizim bütün işimiz tələbələrləndir və tələbələri oxuya qaytarmaqdır. Onlarda oxuya marağı artırmaq, mütaliyənin onlara nə verdiyini onlara başa salmaq. Çünki hər bir gəncin gələcəkdə bütün işlərində mütaliyə onlara lazım olacaq. Misirxan ilə verilişimiz vasitəsilə istəyirəm dostlarımız da bilsin ki, bundan sonra inşallah sizinlə əməkdaşlığa da başlayacaq. Rubrika şəklində verilişimizdə yer ayıracaq. Həm bununla dostlar biz kitaba marağı, həvəsi artırmağa çalışacaq sizin köməyinizlə. Gəldiyinə görə də sənə bir daha minnətdarlığımı bildirirəm. Çox sağ ol. Yeni-yeni uğurlarla yenidən qonağımız ola bilərsən. Mən də sizə təşəkkür edirəm, maqaləsinə təşəkkür edirəm ki, məni də müasir Azərbaycan gəncə hesab etdiniz və bura dəvət etdiniz. Çox sağ olun, minnətdaram. Çox sağ olun.